Balakəndə avtoxuliqanlıq edib görüntüləri sosial şəbəkədə paylaşan sürücü həbs olunub. Balakən rayon polis şöbəsinin dövlət yol polisi bölməsinin əməkdaşları rayon ərazisində ictimai qaydanı və əhalinin dincliyini açıq-aşkar şəkildə pozan sürücünü saxlayıb. Məlum olub ki, saxlanılan Asif Əzizov idarə etdiyi VAZ-2106 markalı avtomobillə davamlı şəkildə yol hərəkəti qaydalarını pozaraq avtoxuliqanlıq edib və həmin əməllərini sosial şəbəkə hesabında paylaşıb. Asif Əzizov məhkəmənin qərarı ilə sürücülük hüququndan 1 il müddətinə məhrum edilməklə 15 gün müddətinə inzibati qaydada həbs olunub. Avtoxuliqanlıq eləmişəm, iki təkə qaldırmışam. Bunu da sosial şəbəkələrdə paylaşmışam. Mən heç kimə də məsləhət görmürəm. Məqsədim heç nə, indi hər hansı bir hobbisi var, mənim də hobbim maşın sürməkdir.